Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ötən ay Beyləqanda bir ailənin 4 üzvünü güllələyən Fuad Cəlizadənin atası intihar edib. Bu saat Az Qafqaz İnfo'ya istinadən xəbər verir ki, 58 yaşlı Loğman Cəlilov oğlunun cinayətinə dözməyərək elə həmin hadisədən bir neçə gün sonra özünü asıb. O, oğlunun cinayətinə görə məktub yazaraq özünü həyətdəki tövlədə asıb. Məsələ ilə bağlı Beyləqan rayon prokurorluğunda araşdırma aparılır. Hatırladaq ki, qətl hadisəsi dekabrın 2-sində Beyləqanın Tatallar kəndində baş vermişdi. 27 yaşlı Cəlizadə aralarında olan ədavətə görə, qonşuları Nadir Quliyev, onun həyat yoldaşı Tərgül Quliyevanı yaşadıqları evin həyətində oğlanları Amin və Xəyal Quluzadələri isə qəbristanlıqda odlu silahla güllələmişdi. Məlumata görə Fuad Cəlizadənin atası 2009-cu ildə münaqişə zəminində Nadir Quliyevə yaba ilə ağır xəsarət yetiribmiş.